Gürcistan'ın keçmiş prezidenti Mikhail Saakashvili istintaqa müayinə üçün qan verməkdən imtina edib. Bu barədə Gürcistan xüsusi istintaq xidmətinin nümayəndəsi Vasili Kekeşvili açıqlama verib. Mikhail Saakashvili bugün istintaqa qan nümunəsi verməkdən imtina edib. İmtinasının səbəbini səhhətində yaranan problemə görə qan vermək istəməməsi ilə əlaqələndirib. Kekeşvili deyib. Onun sözlərinə görə istintaq ekspresidentdən əlavə qan nümunələri tələb edib. Çünki keçmiş onun zəhərlənə biləcəyinə dair iddia irəli sürülüb. Həkimlər Saakashvilini müalicə edə bilməyəcəklərini açıqlayıblar. Gürcistanın keçmiş prezidentinin vəziyyətini ağır kimi qiymətləndirirlər. Saakashvilinin bədəni 4-cü dərəcəyə qədər yorğundur ki, bu da onun həyatı üçün təhlükəlidir. Həkimlər hesab edirlər ki, Saakashvilinin səhhəti eyni sürətlə pisləşərsə, cəmi bir neçə ay yaşaya bilər. Bundan əvvəl tibbi ekspertizanın rəyi dərc edilib. Buna əsasən 6 il müddətinə azadlıqdan məhrum edilmiş Saakashviliyə 10 fərqli diaqnoz qoyulub. Orqanizmində sağlamlıq üçün təhlükəli olan yüksək həcmdə bariyum, vismut və civə aşkar edilib.